Ötən gün Ağcabədidə yanacaq doldurma məntəqəsində baş verən partlayış barədə xəbər vermişdik. İndi hadisənin təfərrüatlarını təqdim edəcəyik. Elə isə izləyək. Ağcabədən ayının Boyaq kəndi ərazisindəki maye yanacaq doldurma məntəqəsində baş verən partlayış zamanı bir nəfərin öldüyü, bir nəfərin isə yaralandığı bildirilir. Yerli sakinlərin ehtimalına görə yanacaq doldurma məntəqəsindəki partlayış məhz maye yanacağı çənə boşaldarkən baş verib. Baş verən partlayışın səsi sakinləri də narahat edib. Kətdə oturmuşduq, həyatda oturmuşduq, birdən partlayış oldu. Biz örgənmişdə elə bildik, raket düşdü kəndə. Sonra qaçdıq hamımız yola, gördük, zapravka partlayıbdı. Səs küyə çıxdıq bura, gördük ki, yanğınlar görüldü birinci. Səs gələn sonra yanğın görüldü. Gəldi ki, burada cəmat yoxdur bura. Baxdı ki, zapravka partlayıb. Həm xəsarət alanlar var. Allah yəhətən rəhmət eləsin. Banisə qaçırdılar, mümkünət olmayıb. Bir nəfərdə xəsarət alıb. Sakinlərin sözlərinə görə güclü partlayışın təsirindən yaxınlıqdakı tikillər də ziyan görüb. Zapravkada baş verilən partlayış əraziyə yaxın evlərin divarlarında çatılar əmələ gətiribdir. Hal-hazırda yaxınlıqda olan bir neçə evin qəzalı vəziyyətdədir. Buraya vədədə baxdım ki, şüşələr bu apırdədə. İçəridə çatlara baxdım. Baş verən hadisə ilə bağlı araşdırmalar aparılır.